Bosh prokuratura undan tashqari prezident administratsiyasiga iltimos qilgan bo'lardim. Xorazmga o'zingizni vakilingizni jo'nating. Biz ularni kutib olamiz va Xorazmda nimalar bo'layotganini qo'limizdan kelgancha dalillar bilan ko'rsatib o'tamiz inshaalloh. Xorazmda bo'lgan holat ko'plab insonlarning muhokamasiga haligacha ham sabab bo'lmoqda. Nega yetimxonadagi mehribonlik uyidagi 15, 16, 17 yoshli qizlarni zo'rlab kelgan amaldorlar haligacha ham jazolangani yo'q deb insonlar norozilik bildirmoqda. Faqatgina maqtash bilan biz osonimiz. Korrupsiyani yo'qotishimiz kerak. Shunaqa holatlarni chek qo'yib, bularni yo'qotishimiz kerak. Aziz yurtdoshlar, bo'lgan holat bo'yicha aynan yetimxonadagi mehribonlik uyidagi zo'rlangan qizlar ham intervyu berishdi. Kelinglar, o'zlaridan nima bo'lganini to'liq tushunib olamiz, ko'rib bilim olamiz. Aziz yurtdoshlar, siz yozayotgan har bitta fikrni bular o'qib chiqmoqda. Kimlardandir saboq, kimlardandir dars olishmoqda. O'shaning uchun ham aziz yurtdoshlar, ham qanday chora ko'rish kerak, bularga o'z fikringizni yozinglar. Sababi agar siz bilan biz jim turadigan bo'lsak, bunday holatlar tobora ko'payaveradi. Ha, eslatib o'taman. Bilasizlarki, bir necha yil oldin bir inson ota-onasi bor qizni podezga olib kirib, u yer bu yerdan ushlagan edi, unga 17 yil sirok berdi. Lekin yetimxonada ota-onasi yo'q qizlarni og'ragan paytda 1.5 yil davomida zo'rladi. Lekin ularga dam olish, ya'ni uy qamog'i berdi xolos. O'shaning uchun ham aziz yurtdoshlar, sizlar fikr yozasizlar degan umiddaman. Bularga qanday jazo loyiq va bu qizlarga ham ikkiyog'iz maslahat bering, chunki maslahat beradigan ota-onasi yo'q. Sizlarni maslahatingizga muhtoj. Agar malol kelmasa, bu ifloslarga ko'proq strok bersin deydiganlar like bosib ovoz bering, chunki siz bosayotgan har bitta like soni bularga yetib boradi va o'zlari saboq oladi. Videoda boshladik. Assalomu alaykum aziz yurtdoshlar, assalomu alaykum aziz vatandoshlar. Sizlar bilan men Muhammadjon Maddiy va siz Zaynonda Maksimadiyev kanaldasiz. Kanalda mehmon bo'lsangiz albatta obuna tugmasini bosing, sababi kanalimiz 1 million bo'ladi va o'shanga siz ham hissangizni qo'shishingizni iltimos qilaman. Aziz yurtdoshlar, bugungi holat haqiqatan ham yanada ko'p ajablantiradi, sababi aynan zo'rlangan qizlar ham bu masala bo'yicha o'zlarini fikrlarini, iltimoslarini bildirib o'tgan. Kelinglar, bo'lgan voqea o'zi aslida qanday bo'lgan? Batafsil tomosha qilamiz. 2019-yilda borganman tutdimi, opam voz kechgan. Voz kechganligi sababli 2019-yilda tutdimi borganman. Keyin 2021-da tutdim, Elinadan bo'ldi. Keyin Yulduz Xuda Berganova bizni oladan bo'ldi, 7 balani oldi. 2 ulli qiz bor edi. Biz qala kichkina edi, 2 ulli qiz bor. Keyin borgandan keyin sharoitimiz yaxshi. Keyin yana bir toza qiz keldi, Urganch shahardan keldi u qiz. Endi 3 qiz bo'ldik biz, 3 qiz ulli qiz, qalalar kichkina edi. Keyin bordik, o'tirdik. Keyin Anvar deganini bizlarga tanishtirdi. Turmush o'rtog'im deb tanishtirdi. Keyin biz kamchiliklaringiz bo'lsa, shuni aytasizlar, shu yerdan beradi, homilik qiladi dedi. Keyin biz yaxshida, endi biz bilmadik, nima maqsadda, nimada yurganini. Keyin o geldi, ertangi kuni geldi, vaqt o'tgandan keyin geldi, o'tirdi, yeb ichdi, vajlanak geldi, o'tirdi, yeb ichdi bizlar bilan. Keyin Yulduz Xuda bergan voqea aytdi. Ish yerdan 3 qizimdan bir qizini berasan menga dedi. Keyin Yulduz Xuda bergan va kelib bizadan aytdi. Sizlarni so'rab turibdi Anvar dedi. Keyin biza bormaymiz dedik. Barasizlar deb biza bormaymiz. Keyin bir qizimizni ichonaga rizi berdi da iteladi. Bor girasi deb bir qizimizni itala berdi. Qarshilik ko'rsatdi qiz biz bilan ishni yopib qo'ydi. Da biz artık hava deyip oturduk ki sizler indem yoktur ama sizler işleriniz bulmasın dedi. Bize yakışa deyip oturduk. Ki o kız çıktı ki bize soradık ne oldu dedi. İndemedi o kız söylemedi. Ki vaxt ötkenden ki ədliyə bilen bizden danıştırdı. Bu ədliyə vəzirliki Aybek Məşəripov
ədliyyədə işləyirdi, dedi. Şuna dedi, hamilik qadislərə dedi, nə yardımlarız bozsa, o quşa girə doğum problemalarız bozsa, şuna aytamız, o quşa gir sibərə diləsilən, dedi. Bizə yaxşı dedik. Kim bizə ra, Aybik Məşərifi fatdı, bizə Samarkanda gitədən vaxtımız, bizən krasofkəmiz yox idi, sportifkəmiz yox idi. Şunda Aybik Məşərifi fatdı, özüm əbbərəmən sizlərə, dedidən, gəldidən, bazar apardı, bizən şurada krasofkə əbbərdi, iki qızımız əbbərdi krasofkə, krasofkə aldı, kim bizə nə maqsad dağıl, əbbərgəni bilmədik, kim bizə yıldız xudə bir gəni vaatdı, sizlərə dedi, bu vəcləni dedi, əbbər durğanın səbəbi dedi, evəsini tölü islə dedi. Kim bizə inləmədik, o kim öyə bardıq, ərtəngi suyu vaxt ötkəndə kim zəni çakır başa, yıldız xudə bir gəni va, telefon etdi, Aybek Məşəripov, aşır bir qızını bərəsən dedi. Kim yol zəbkəb zəriyanı gəlib soradı, kim baradı, sizləni sorad tutdu dedi. Bizə barmıyımız, yeçikamız dedik. Kim bizə baxana tapdı. Hayizimiz gəlib durdu da baxana tapdı. Bir qızımızdan, yenə bir qızımızdan sonra barasam mı dedi ki, heç kim barmıydı dedi. Hayizimiz gəlib durdu dedi. Kim aşınləb söylədi, kim söylədi, cəncə qıldı. Kim bir qızımıza oqat bərmin qoydu barmağallıq səbəb üçün. Kim bizə ara qoşmadılar. Bir qızımızın yukarıda qoq qoydu, yeçərə çıxarmadı. Bizə nəm çıxarmadı, köçəyəm çıxarmayın qoyar idi. Söylər idi, sizlə quru bir öldən faydalanışını biləsilə. Sizlərə həm yardan bərk durdu, sizlə yardan bərk bilmişsilədi. Evəzin tüləng lax onu vəcəb bərgənə görə, evəzin tüləş gərək onu da. Hər bir xudadan bir xuda sizlərə adamla yardan bərmiydi. Evəzin tüləng lax onu. Dəb bizə söylədi, kim bizə inləmədikdən qoya verdik, kim məktəbəm güvənmi qoydu 2-3 həbdələb, həbdələbə məktəbə barmıydı, o xalətimizən buldu. O kençəlik gəldi, şu bir Ənvərdə, yəni Ənvər Kuryazı favqolatda işləydi, şunu bizə turmuş ortağım dəb tanışdırdı, ləkin turmuş ortağımız, kim aşına müracaat ətəsilə dedi, bu mənə ərimdədir. Prezidentimdən sorardım, ona öy bərildi hakimiyyət tərəfdən, ləkin şəraitim yox, bir dənə yastıqım var, daşı pasi dolarımam yox, şunu iltimas etib sorardım. Minnət bir yaşaq bulmuydu, daha bəz bir şəraitsiz yaşaq bulmuydu. Onun çara görüşünün çoğu azadlıqa yürüydü, azadlıqda yürüdülər. Ertən bir gün biz yəni bir şəhət qoyuşdan neydən biləmiz? Bir şəhət qoyam məsələ, yəni nüç aittin dəb qoyamı. Məsələn, yəni Taşkentlərə həm yer bilətdirdi, məsələn, ərtən bürün gələdələdə sizlə işini gəp oturtdu, aytmanla, ünətmənlə də bizə başqa çeşə etiş mümkün, hər xıl vəziyyət olur, hər xıl vəziyyətlərdən, hər xıl nə küçüş mümkün. Nə desəm, məsələn, hazı köçəyəm çıxışa qoq oturtma, ərtən oxuşum bax, oxuşa bormaqam qoq oturtma, məsələn, oxuşa, özü oxuşum imindadan şundana, hər xal adamla bax köçədə, hər xal vəziyyət otur tazı timboli. Şüçün kanuniyi çara görüşəyizindən soruma, kamaq cəzəsindən soruma. 2020-ci il fevralıydı. Atanım vafat etkən, 2013-ci ildə anam vafat etkən, atamı görməyəm mi olunma? Bunun bax olmayan səbəbli, Xiva şəhər balla şəxərçəsində bərgən, anam nanas. Xiva şəxərçədə aynə və balla üyünə ötürüldük bizə, ürgəncdə. Şəxərçə ilincək vaxtında bizən aynə və balla üyünə bərdilər, yıldız qıda bərgən var. Başta şəraitlə yaxşədir, həməsi yaxşədir, həmələrsə bar edir, həmələrsə itərlədir, heç qanlı kəmçilikimiz yox edir. Bizəni özünü mənsəb üçün faydalanqan bizədən, özünü işlərini bitiriş üçün, dokument işlərini bitiriş üçün bizədən faydalanqan. Biz hələ xayriyə sifətində krasovki əbbərəmizdə bazar aparıb krasovki əbbər gəlir 250 misuma. İki dənə krasovki alqamız, aq, şunu evəzinə sən cinsi alaqada bolasan dəb məcburluğa. Yox dəb qarşılıq görsətkən vaxtımda məni başqa qızlara qoşmayın, oqat bərməyin, cazalağın, köçəyə çıxarmağın, dəfədən pəsə düşünmü, taqıqlaq qoğan, ki, məcbur qoğanmı. Burada açsanız da, eşinlər səni ispatlaqdım istədəb də sən qorxusub keyir hər dayın. Mənə arqamda güclü-güclü adamla bağ, yeçkəmi heç vəcini ispatlaq bilmiyə də bəs böyürdə. Şunlə qorxusub keyəm bizəni. Mən məktəbim direktor arqalı, məktəbim direktorun aytıb bərdim həmə bolqan gəbni. Mən apam çetirilən gəldi, çetirilən gəlgəndə ki, mən alış üçün yıldız əpkən abardı ki,
Mən dokumentlərim doğrulanacaq idi. Atam ki, şu vaxt mənə telefon əkəb bərdi. Ailəyi ballayında telefon işləyəcəşə ruxsat bərilgən idi. Özü həm yerdə ruxsat bərilgən, telefon işləyəcəşə, ləki məzərə yulduz. Ki, onlar ruxsat bərməsəd telefon işləyəcəmizə. Deyin, əkəm telefon gəldi, şuna yaşanıcı işlətdi. Bundan yaman niyyətli işlətkəniz yox bizə. Qızla bilə üçümüz bölgə işlətərədik şunu. Ki, onu bilik qaldı, bilik qalandan ki, alıb qoydu telefonunu. Apam aytqandan ki, gəldi apam. Şunu telefonuna qoybsız. Aytdı ki, telefonunu bərimmə, telefon işlətmək mümkün məhz dedi ki, xalam bilən, apam barına vaxtı, apam bilən xalamını xanasına çakırdırıb, qızlara spiral qoydurşımız gərək, bu masa bu midi, qızla qaç keçiş mümkün, dəb aytqan. Ki, xalam bilən apam bundan şübhalandı. Mənə ki, soradılar, xalam bilən apam, naboldu, naboldu dəb ki, mən heç nabolma qorxanım üçün aytırmədim heç kəfini. Mən məktəbdə okuqan vaxtı, məktəbimə xata kəpərdim, məktəbdən geçsin də. Mən o məktəbdən geçiş niyyətim yox idi. Şu məktəbdə bitirincə məcə okuyacaq idim. Ki, xata kəpə başqa məktəbdə okusun da kəp verdi ki, mən direktorum çakırdı. Nə üçün minnət tutdu da. Mən üstümə gələ verdim məktəbə. Sən başqa məktəbə öyüb bir də okumasın gərək sənin indi öyünə getdiyin də. Ki, mən direktora həmə buğan gəpini aytıb verdim. Ki, direktorum mənə yardım verdi. İçki işlə vəzirlikindən adam çakırıb, şulanı aytıb, çakırıb verdi. Keyin gəldilər içki işçədən, mən həmmə boğan gəb mənə aytıb bərdim. Keyin 3 ay davamında teşkil olub oldu, 3 aydan keyin qola aldılar planı. Qızlanı köçəyə çıxarıb vərgən vaxtında, yolcu sapanı qola bətdim. Qızlanı çıxarıb vərgəndən özü üydə qalqan. Keyin qızlanı mən içki işlə xadım deyilə tutqandan keyin yolcu sapa aytqan, mən bilinmən, özləri çıx gitdi də aytqan. Dikin, bula özləri çıx gitməyən, yolcu zərgəni haxşı bilən, Aytqan gəpi bilən çıqqanla. Köçəgəyi aşı erkəklərini çıxarıb əriyən. Şunda içki işlə xadımları gəlib, bulanı alıb getgən. Geyin yıldız apadan sonraqan vaxtlarında yox, özləri təkəm teynək kildim durvədi, şunu alıb, qaçıb getgən bula da Aytqan. Ləkin yankı erkək özünü apası çıxardı da Aytqan. Tergəb oldu, tergəb carayında həmən ərsəni yüzləşdirib oldu, yüzləşdirib də həmən ərsəni aytdıq. Ləkin tən almadılar. Danım mən dedi, bilim mən dedilər. Mən qrasılıb gəbərməyəm mən dedilər. Görməyəm mən dedilər. Ləkin görməyəm bu səhəb, bizə danımasaq, özlərinin axlaqı buzuq dedi yıldız. Ki, bizə yaşı axlaqımız buzuq ikən, bizə axlaqımız düzətiş üçün vardı bu ailəyə, ballayına. Ləkin bizə axlaqımız züç onuna bizə bızı verdi. Bizə hayatımız bərbad etdi verdi. Şimdi təklif oldu, intervju verməklə, intervju. Versəyizlə, özləşir məndə bulasla, dəb aytdım. Ləkin internetdə də həmmə yazıq qoydu, qızlarının özü razı bob barxan, özlərinə yaqqan da. Ləkin bizə özlərimiz razı bob barsa, özlərimizə yaqsa, nəçün bizə yazıb bərəmiz? Nəçün hazırəcə yaşab oturar edik şurada, özlərimizə yaqsa, yazıb bərəmiz? Şu yazıb durxan adamla, bilib durub, ki, vəziyyətini düşünüb durub yazıqlarını soradı. Şu kanuni çara görüşlərini soradı. Prezidentimizə müraciətim, bizərə zorallıq etkən adamlarını, bizərə zorallıq qılğan adamlarını kanuni çara görüşünün adına hüküm çıxarışını sorar edin. Üybərşini sorar edin. Hakimiyyətdə üybərlətdə vədələ bərilgənədi. Anasının adı da, ismi də caybarda üybərilmədi. Bək anamın ismin də üydə iki əkən bir apam var. 4 dəfə fərzəndiniz. Xatını bilən yaşıydı. Mən onun xatını biləm, gəliş olunmə. Onlara mən çıxarıb ərgən. Bu, onuşdurmayın, üydən çıxarıb ərgən xalatlarım bulmayan. Dügən onlarımı üydə yaşat durğan mağın. Çünki yardan bərşini sorar edin. Prezident administrasiyası icra etuçi aparatinin kommunikasiyalar və axborot siyasəti boyunca şoba müdiri Saida Mirziyoyeva Xorazmdagi bolalar uyining 3 nafar jabrlangan qizlariga xavfsizlik ta'minlanishiga erishilganini ma'lum qildi. Ularning xavfsizligi, ruhiy va jismoniy tiklanishi hozirda ustuvor masala. Shu bilan bir qatorda bu kabi vaziyatlarda harakat qilish va eng asosiysi ularning oldini olish tizimini yaratish ustida ishlashimiz kerak. Qonunlarni qat'iylashtirish va zo'ravonlikka mutlaq toqatsizlik normalarini yaratish vaqti keldi barcha darajalarda. Bu vaziyatda menga umid bag'ishlaydigan birdan bir jihat borki, u ham bo'lsa
oshkoralik va fuqarolik jamiyatining ovozi. Ehtimol busiz atrofda bo'layotgan voqealardan ojizlarcha bexabar bo'lib qolardik. Zo'ravonlik doim bo'lgan, lekin aynan hozir ochiqlik tufayli ushbu hodisa haqida baland ovoz bilan gapiryapmiz va bunga qarshi kurashish uchun real resurslarimiz paydo bo'ldi. O'zbekiston so'z va media erkinligi borasida zimmasiga olgan majburiyatlari. Bu jarayon barcha uchun juda og'riqli kechayotgan bo'lsa-da, o'z mevasini bermoqda. Tizim bir kunda barpo etilib qolmaydi. Bu uzoq yo'l va manfaatlar kurashidir. Va bugun muammolarni erkin ko'tarayotgan ovoz har qachongidan ham baland yangramoqda. Befarq bo'lmay, bu keys yuzasidan fuqarolik pozitsiyasini bildirgan barcha ommaviy axborot vositalar va faollarga minnatdorchilik bildiraman. Amalda ishlaydigan adil sudlov tizimini yaratish yo'lida birlashsak, kuch bo'lamiz. Deya yozadi Saida Mirziyoyeva. Assalomu alaykum. Shunaqa gaplar. Xorazm hozir trendga chiqdi. Butun O'zbekiston bizni maqtayapti. Adashmasam, hozir mana Xorazm viloyati Yangiariq tumanida bo'lgan voqeani ko'pchiligimiz bildik, eshitdik. Bu sharmandalik holat. Biz qayerga qarayapmiz? Iltimos qilgan bo'lardim, O'zbekiston Respublikasi Bosh vazirligi va Bosh prokuratura, undan tashqari prezident administratsiyasiga iltimos qilgan bo'lardim. Xorazmga o'zingizni, vakilingizni jo'nating. Biz ularni kutib olamiz va Xorazmda nimalar bo'layotganini qo'limizdan kelgancha dalillar bilan ko'rsatib o'tamiz inshaalloh. Aka, bir narsani aytib o'taman. Mehribonlik uyidagi rahbar 5 yilga ozodlikdan mahrum qilindi. Lekin o'sha qizlarni zo'rlagan hayvonlar, zo'rlagan odam sifatidagi hayvonlar, eshak sifatlar, ular dam olishga, ya'ni soat kechqurunki 2 dan ertalabki soat 8 gacha uyida uxlab, dam olib, telefonni o'ynab, mazza qilib televizor ko'rishga unga sharoit yaratib berishdi. Mashalloh. Bu men tushunmadim. Men iltimos qilgan bo'lardim, agarda Xorazm ahlida kim iltimos qiladigan bo'lsa, kim meni gapimga qo'shiladigan bo'lsa, bu mansabdor shaxslarni boshqatdan sudi bo'lishini va bularga O'zbekistonda qanaqa bir qonuniy chora ko'riladigan bo'lsa, eng og'ir choralardan biri iltimos qilgan bo'lardim bularga qo'yilishini. Sababini aytib o'taman, sababi bunaqa pedofillar yana ko'pligi uchun, bunaqa insonlar ko'pligi uchun bularga ibrat bo'ladi. Hozir siz ularga oddiygina arzimagan bir nima deydi, jazoni qo'llab qo'ysangiz, bunaqa holatlar juda ham ko'payadi. Biz bu nimalarga ko'zimizni yumsak, ertaga o'zimizni, qizimizni, o'zimizni onamizni, o'zimizni opamizni ham biroq zo'rlasa, ya'ni mansabdor shaxslar zo'rlab qo'ysa, uni ro'molini yechsa yoki shunga o'xshagan bir holatlar bo'lib qolsa, ya'ni shaniga tegadigan holatlar bo'lsa, biz jim o'tirishimiz kerak bo'ladimi endi? Bu yoqiga qanaqa qilib biz nima qilishimiz kerak? Haq huquqimizni kimga aytishimiz kerak biz? Iltimos qilgan bo'lardim, bizga bir ishonchli bir rahbarlar kelishini sizlardan so'rab qo'ygan bo'lardim. Mana men shu holatdan keyin to'g'risi bu videoni chiqarsammikan, chiqarmasammikan, nima bo'lar ekan deb juda ko'p o'ylandim. Sababi bizga ogohlantirish berib qo'yishdi, mana ogohlantirish, rasmiy ogohlantirish bu. Umuman jim o'tir ogohlantirish bu. Keyin mana men O'zbekiston Respublikasi Xorazm viloyati Xazaras tumani hokimligiga ariza yozganman. Bitta mansabdor shaxs bu ham. Mani shaxsimni haqoratlagan, ota-onamni haqoratlagan, mani dinimga ilishgan, mani har tomonlama menga bo'xton tuhmatlarni qilgan, men yozganman, lekin hech qanaqa bir rezultat bo'lgan emas, umuman bo'lgan emas. Buni bilmadim, bularga o'zi kim qaraydi bularga, bilmadim. Undan tashqari mana 2022 yil 3-yanvar kuni ham men O'zbekiston Respublikasi Bosh prokuraturasiga telefon qilganman va o'zimni arizamni aytganman, bu mana ariza chirib qolgan, chirib. Hech kim qaramagan bunga umuman. Xullas, bularni aytishdan sabab biz endi qayerga murojaat qilamiz? Bizni agar bizga mana shu mansabdor shaxslar bo'ladimi, katta-katta organ xodimlari bo'ladimi, bizga tajovuz qilishsa, biz qayerga murojaat qilamiz? Ovozimizni yopib qo'yishibdi, biz video chiqarishga haqqimiz yo'q. Bizani umuman haqiqatni aytib chiqishga
haqqimiz yo'q. Oddiy bir svet gazni chiqarganimiz uchun bizga ogohlantirish berishdi. Bu adolatmi? Yana bir narsani aytib o'tishim kerak bo'ladi. Shu joyda o'zida hozirgi kunda maktab o'quvchilari bo'lsin, mantanigan, qarindoshlarim bo'lsin, qo'shnilarim bo'lsin, agarda hijob kiyib qo'ysa, masalan, hijob kiyib qo'ysa, seni boshing aylanyapti, sen adashib ketyapsan yoki sen unaqasan, sen bunaqasan deb o'zimizni mana shu Hazarasi tuman hokimligidagi bitta ayol va shuning yonidagi mutasaddilar u o'sha qizlarni hijobini tortib chiqarishyapti. Mani dalillarim bor, mani o'sha gaplarni aytgan qizlar bilan polni gaplashganman. Xudo xolasa, agarda menga O'zbekiston Respublikasidan Toshkent viloyatidan bitta vakil kelsa, o'sha vakilga hamma narsani ochiq-oydin shifoxonalarda nima bo'lyapti, boshqa joylarda nima bo'lyapti, hokimiyatda nima bo'lyapti, qo'limizdan kelgancha dalillarimizni yig'ib beramiz. Xudo xolasa, mana yonimda turadigan bolalar bor, ya'ni o'sha jabr chekkan insonlar bor. Jabr chekkan insonlar inshaalloh turib beradi, ular bor haqiqatni aytadi inshaalloh. Bu videoni chiqarishdan maqsad nima o'zi? Bizga adolatli bitta inson jo'natsangiz, biz bu yerda yoki Xorazmdagi holatlarni sizlarga ochiq-oydin ko'rsatib beramiz. Faqatgina maqtash bilan biz o'solmaymiz. Korrupsiyani yo'qotishimiz kerak. Shunaqa holatlarni chek qo'yib, bularni yo'qotishimiz kerak. Bizga agar biz haqiqatni chiqarsak, darrov og'zimizni yopib qo'yishadi. Tushunmadim men to'g'risi. Video agar sizlarga yoqqan bo'lsa, yoqmagan bo'lsa ham o'zlaringiz bilasizlar. Bu o'zlaringiz ishingiz, like, comment, fikr, mulohaza, xullas hammasi o'zlaringiz ishlaringiz. Inshaalloh bizni Robbimiz bor, Alloh bor. Bu hayvon sifat insonlarni Alloh taolani o'zi jazolaydi inshaalloh. Men iltimos qilgan bo'ladim. Mana shu O'zbekiston Respublikasi rahbarlaridan bu o'sha Yangiariqdagi rahbarlarni jazosini og'irlatishingizni iltimos qilgan bo'lardim. Sog' bo'linglar, salomat bo'linglar. His-hayajonga berilgan bo'lsak, ming bor uzr. Sababi bu qizlar meni opam yoki singlim yoki onam bo'lib qolishi mumkin edi yoki qizim bo'lishi mumkin. Allohdan qo'rqaylik. Qiyomat yaqin, birodarlarim, qiyomat yaqin. Aziz vatandoshlar, o'ylaymanki, ikki og'iz fikr yozingiz degan umiddaman. Eslatib o'taman, haqiqatan ham ota-onasi bor qizniga bu ishni, ya'ni pedofillik qilsa, bilasizlarki, juda qattiq jazo bo'ladi. Sababi ota-onasi chiqadi qizini himoya qilgani. Lekin ota-onasi yo'q farzandlarga siz bilan biz ham agar himoya qilmasak, ayting kim himoya qiladi? Bo'lgan holatdan o'zingizlarda xabaringlar bor. O'sha yerda qo'shmachilik qilib kelgan ayol iflos sharmandaga 5 yil suruq bergan bo'lsa, uni mazza qilib zo'rlagan, tinimsiz ularni azoblagan amaldorlarga esa atiga uy jazosi, uy qamog'i berilgani bu albatta juda achinarli holat. Aziz vatandoshlar, fikrlar kommentariyada qoladigan umiddaman. Sizlar bilan imkon bo'lsa, ko'rishguncha, salomat bo'ling.